Belə bir əziz gündə mən Əli bəy Hüseynzadənin adını çəkmək istəyirəm. Onun təklif etdiyi düstur türkləşmək, islamlaşmaq və avropalaşmaq bu gündə gündəmdədir və bu gündə yerinə yetirilməlidir. Azərbaycanın türk dünyasında önəmli yerə sahib olması üçün daha çox çabalar göstərməsi lazımdır. Türk dünyasının birləşməsi lazımdır. Türk dünyası bir yumruq kimi birləşməli, daha müasirləşməli, dünyəviləşməli, elm və texnologiyanı türk dünyasına gətirməlidir. Əgər biz bunu etməsək, o zaman uduzmuş millətlərdən, xalqlardan və coğrafiyalardan birinə çevriləcəyik.